Moskvada Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşması ilə bağlı təyin olunmuş xüsusi nümayəndələr Sərdar Kılıç və Ruben Rubinyan arasında görüş başlayıb. İlk görüş zamanı tərəflər normallaşma prosesində atılacaq addımları və müzakirələrin gedişatı ilə bağlı detalları müzakirə edəcək. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu açıqlamasında bu təmasların davam etməsini arzuladığını bildirmişdi. Mütəxəssislərin fikrincə ilk görüş zamanı əsasən iqtisadi məsələlərin müzakirə olunacağı gözlənilir.